Ümumiyyətlə SNG ölkələr içərisində Cənubi Qafqazda ilk dəfə olaraq ödənişli yol Azərbaycan Respublikasında tətbiq olunmuş. Siz də onu geniş işıqlandırdığınıza görə sizə minnətdarlıq bildiririk. Bu sürət həddi o demək deyil ki, yolda istənilən həddi aşmaq olar. Hər bir yolun tikintisi zamanı layihə sürəti olur. Orada layihədə verilir ki, bu yolun tikintisindən, istismardan sonra hansı hərəkət sürəti ilə hərəkət eləmək olar. Mən bütün sürücülərə, Azərbaycan xalqının avtomobil yollarından istifadə edən bütün vətəndaşlarına arzu eləyirəm ki, orada işarələrdə göstərilmiş sürət həddinə riayət eləsinlər. Bu radarların ümumiyyətlə sürət həddinin məhdudiyyət olmaması o demək deyil ki, istənilən sürətlə hərəkət. Həyatını qorumaq istəyirsən, yaşamaq istəyirsənsə, qanunlara riayət elə, qanun çərçivəsində yaşa.